Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Lənkəran Dövlət Universitetinin Texnologiya və Texniki Fənlər Kafedrasının dosenti Texnika Elmləri Namizədi Oktay Mürsəliyev vəfat edib. Rektor Profesor Natiq İbrahimov başda olmaqla universitetin pedagoji kollektivi Profesor Müəllim Heyəti Oktay Mürsəliyevin vəfatı ilə bağlı başsağlığı verib. Qeyd edək ki, Oktay Mürsəliyev 1947-ci ildə anadan olub. Oktay Mürsəliyev Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin istehsal proseslərinin avtomatlaşdırılması üzrə mühəndis elektromexanik ixtisas üzrə təhsil alıb. 1991-ci ildə namizədlik dissertasiyasını müdafiə edib.